Salam dostlar, bu günlerin yine Coşkun Ovçular mağazindəyik ve Kral Armsanın N05 modeliyle sizi tanış eləmək istəyirəm. Bu da eyni qaydada digər modelləri kimi 4.5 mm'lik pulyalar atır. Gördüğünüz kimi belə susturucusu, arpacığı, ayarlanabilir gəziyi, üzerinde dürbün takmaq üçün reysi ve bunun perdəxanı deyilik. Qatladığı zaman burada olur, arxa hissədə. Hər qatlananda çıxır geriyə və atış zamanı basır qabağa. Belə gözəl taktikal qundaqla N05 modeli. Bunun N6 modeli də var. N6'da qundaqda yanaqlıq ayarları var. Bunda yoxdur. Qundaq isə yumuşaq belə bir plastikdəndir. Bu da purjin sistemləndir. Çox gözəl bir tirdir. Bayram endirimlərinə hər kəsi dəvət edirəm. Sağ olun, kanalımıza da abunə olun.